başlayırsan. Hə, Dəyişim. Dəyişim. Bir də gecəzə verin ona. Bir də. Mehdiyeva Surə, İsmaili Şəhər 1 saylı orta məktəbin müəlliməsi. Bugünkü tədbirimiz bizim qalib olduğumuz layihə ilə bağlıdır. Bu layihə təhsil siyasəti üzrə təşəbbüs qrupu yaratdıq və bu layihədə məqsədimiz ucqar kənd müəllimlərinin sosial servisindən tədris prosesində aktivliyin artırılmasıdır. Və bizim məqsədimiz burada çalışan müəllimlərin internet resurslarından səmərəli istifadə etmək və dərs prosesində aktivliyi artırmaq, eləcə də beynəlxalq layihələrə çıxışını yardım etmək məqsəd ilə. Biz bu layihəni 300 nəfər müəllim nəzərdə tutmuşuq və bu layihə 6 ay müddətində davam edəcək İsmaili rayonunun Uzqar kənd müəllimlərinə. Bundan qabaq bir layihəmiz olub, Azərbaycan Respublikasının prezidenti yanında 3-cü qrant müsabiqəsinin qalibi olmuşam. Qarabağ həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması Wikipedia ilə Qarabağ həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması. Hə, təhsil layihəsi deyildi. Hə. Yox, bu təhsil layihəsidir, bəli. Bəli, bu təhsil layihəsidir. Mən Mehdiyeva Surə, İsmaili Şəhər 1 saylı tam orta məktəbin müəlliməsiyəm və bugünkü tədbirimiz bizim təhsil siyasəti üzrə təşəbbüslərlə bağlı olan layihələrdir. Layihəmizin adı isə Ucqar kənd müəllimlərinin sosial servislərindən tədrisi prosesində aktivliyin artırılması. Və biz çalışdıq bu layihə boyunca müəllimlərin internet resurslarından səmərəli istifadəsini artıraq və eyni zamanda beynəlxalq layihələrə çıxışını yardım edək. Bu layihədə 300 nəfər müəllimin iştirakı nəzərdə tutulub və 6 ay İsmaili rayonunda davam edəcək layihə Ucqar kənd məktəb müəllimləri ilə bir yerdə. Layihənin nəticəsində müəllimlər artıq beynəlxalq layihələrdə iştirak etməyi mümkün əldə edəcəklər və eləcə də VB2 alətlərin dərs prosesində daha da səmərəli istifadə etməyi və bir neçə deməli, diplom və hədiyələrlə blokların ən gözəl blokun yaranmasını yaradan müəllimləri diplom və hədiyələrlə təltif olunacaq. Belə bir layihəni paylaşmaq. Elmi, texniki tərəqqi həyatımızda bütün sahələri əhatə etdiyi bir dövrdə məktəblərdə tədris olunmasında Katrinin həyatımızda böyük bir rolu var və bu zəruriyyətə çevrilir. Multimedia sistemini alışmış, Facebookdan rahat istifadə edir. Müəllimlərdən də bir adım demək olar ki, artıq onlar qabağa gedir və belə bir tərzdə gəlir ki, siz də mənə razılaşarsınız ki, artıq İKT müəllim keyfiyyətini artırmaq üçün bir səmərəli zəruriyyətdir. Olmaq məqsədi ilə nəzərdə tutulmuşdur. Tam məlumatlı deyilər. Beləcə də onlar nə daha da artırmaq məqsədi ilə Web2 alətlərinin, texnologiyaların, müəllimlərin və müasir müəllim, müasir müəllim üçün müasir bilik, kompüter biri olan Web2 texnologiyaların təhsil məqsədləri üçün istifadə edilir və yaradıcı təfəkkürlü şəxsiyyətlər kimi yetişməsinə yardım edən vacib amillərin işçisi Ramiz Süleymanovdur və o da bu layihənin eksperti kimi bu gün burada iştirak edir. Və onu digər təşrəbələrlə nümunə kimi göstərdi ki, baxın, mən məsləhət görədim ki, İsmail və hər zaman elədir, yəni artıq hətta istər Avropada olanda, istər hətta müsaadır, mən həmşə şəhabət müəllimlərini misal çəkirəm, mən digər məhəddiyyətlə Bakı məktəbləri ilə eyni adımda yerinməyə bacarır və hətta bəlkə də məntiqlə götürsək ki, yəni region məktəbi tamamışı qayıtlar ki, sizdə Azərbaycanda İsmaili rayonu var, dedi ki, var, belə bir rayonumuz var, bizim bəli, dedi. Bax, o rayonumuzdan bizim layihələrimizə iştirak edən müəllimlər, xalq layihələrdə bu sevindirici haldır.
Eləcə də bu gün Sürə Vədmənin layihəsi artıq, yəni ikinci layihəsi Gənclər Fondunda, onda da Sürə Fəndinin layihəsi. Əgər baxsaq, Respublikanın hər bir rayonundan o qismət olmayıb. Respublikanın bir yerdə qalan hər biri, yəni müxtəlif tərəfi sahədə olan tanış olduğu layihə çox maraqlı deyəsi var. Əsas da maraqlı deyəsi onları, o sehri yerləndikdən sonra təsəvvür edin ki, onlar necə gözəl yer, əsərlər yaradır. İş üçün burada toplaşmışıq. Bu gözəl işi yaradan Sürə müəllimədir. Yəni bu yaxınlarda mənə deyərli məlumat verdi ki, dedi, İsmailimizin təhsili daha da inkişaf edir. Yəni, gözəl bir məqsəddir, gözəl bir amaldır o və sonra yavaş-yavaş şahələnir, uzqarlara da olur. Yəni, bizim uzqar kənd məktəblərində olsa da internetini istifadə edirlər. Yəni, bu mənada Sürə müəllimənin layihəsi çox önəmlidir. O da uzaq araşlanmalıdır. Bax, bu praktik bacarıqlarıdır məhz biz İFT ilə, yəni, o da uzaq böyük əhəmiyyət var. Üçünlə bu layihə həyata keçirəndən sonra İsmailin mühit biraz da yaxşılaşır. Bəlkə də heç Ramməlinin söylədiyi o fikirlərin bir çoxuna biz layiq deyirik, yoxdur. Digər məktəblərimizdə də bu sahə inkişaf edir və mən düşünürəm, inkişaf edəcək və bizim gözəl bir müəllim ordusu var İsmailda. İnnovasiyaları... Demək olar ki, bax, həmişə arzuladığımız ki, dövlət məmurları Ramil müəllim kimi olsun. Mən biz əlaqə saxlayırıq və çox düzgün istiqamətlər verirlər. Ona görə böyük təşəkkürüm. Kiçik bir nailiyyətə verdiyiniz böyük qiymətlər bizi daha da ruhlandırır. Sürə müəlliməni mən də təbrik edirəm. Sürə müəllimə qarşı da Facebook-da yeganə müəllimdir ki, onlarda, yəni bax, Cəmsi Azərbaycanda 20 məktəb qoşulub. Bu Avropa İttifaqının Türkiyənin bayrağı altında iştirak edə bilərsiniz. Amma müəllimə özü razı olmadı. Allaha minşir ki, Azərbaycan özü qoşuldu və gələcəkdə də bu cür davam edəcək. Maşallah, potensialı güclüdür ki, özəl ideyalar var Sürə müəllimənin. Məsəl üçün, Mücidə toxunulan qanalı parçası haqqında gedir. Usaid Rus. Gənc müəllimlərimiz ki, var xarici dildə mükəmməl bilən o müəllimlərin artıq siyahları müəyyənləşdirmiş ki. Müəllimsiniz, mən sevindiriz, həm gənc kimi mən sevindir, həm də burada mən də gənclər adına bir daha təbrik edirəm. Mən burada da qəzet keçdi, 2 fevral gənclər gününə əlaqədar. Məktəbləri İvanda direktorlarla danışır, direktor hakimlər iştirak elədilər. Yenə də sonra bu layihə ilə bağlısı təbrik edirəm. İşlər... Mənə elə gəlir ki, bu bir dərs oldu bizim hamı üçün. Elə bir dərs ki, buradan gedən hər hansı bir gənc... Yine davam elətdik, belə güzəl uğurlara imza atacaqdır. Mənim üçün çox sevindir bizi də. Mən Sürə müəlliməni təbrik edirəm. Doğrudan da o çox yaxın məsələtində. Mən deyərdim ki, bugün gənclərimiz düzdür, şəhərə çox meyillidirlər. Lakin mən deyərdim ki, gənclərimizə bir tövsiyəm olar, dedim, gəlmək istəmirdim. Valideynlərimin təkidi ilə gəldim və bu gün də peşman deyiləm ki. Əslində, bugünkü tədbir haqqında yəni, çox düşünmək olar. Çox gözəl tədbirdir, yəni. Əslində, alqışlayıcı tədbirdir. Artıq mənim bu İsmailli rayonunda bu təhsillə bağlı ikinci layihədə iştirakımdır, yəni Sürə xanımın layihəsində. Bu layihə əminəm ki, yəni Azərbaycanın, yəni xüsusən də İsmailli rayonun gənc müəllimlər üçün böyük bir töhfə olacaq, ucqar kənddə də yaşayan müəllimlər üçün. Hər zaman cənab prezidentimiz, yəni gənclərə böyük dayaq durur. Əgər baxırsınız da cənab prezidentimizin keçirdiyi layihələrə verdiyi sərəncamlarda daha çox ucqar regionların inkişafı ön plana çəkilir və sevinirəm ki, Azərbaycanın dağlar qoynunda yerləşən yəni bir şəhəri, İsmailli rayonu və İsmailli rayonunun məktəbinin bir müəllimin təşəbbüsü həqiqətən də təqdirə layiqdir. Mən bu layihənin eksperti kimi, yəni İsmailli layihəsində iştirak edən bu layihədə Sürə xanım yəni məndən xahiş elədi və mən də yəni təşəbbüs göstərərək Sürə xanımın layihəsini dəstəkləyirəm, alqışlayıram. Arzu edirəm ki, bu layihəyə İsmailin digər məktəbin gənc müəllimləri də qoşulsunlar. Mən yəni bu sahədə bildiklərimi, yəni İKT sahəsində bütün əldə etdiyim bilikləri İsmailin bütün gənc müəllimləri ilə yəni paylaşmağa hər an, hər zaman hazıram. Əminəm ki, yəni bu layihə böyük effekt olacaq. Əsasən də xüsusən layihədə ucqar kəndlərdə yəni işləyən savadlı müəllimlərin İKT biliyi ilə yerləndikdən sonra birbaşa dünyaya, Avropaya açılan pəncərlərdən istifadə edərək İsmailli təhsilini, o cümlədən İsmailli təhsilinin timsalında Azərbaycanı təmsil edəcəklər, Azərbaycanı dünyaya tanıdacaqlar və bu isə mənim üçün böyük fəxrdir. Yəni bir gənc kimi mən də yəni öz həmkarlarımı təbrik edirəm, minnətdaram.